Qoy oğlum görsün məni, vətən üçün silahlanan. Dünənə də tutduğu qələmi silahlanan şair bu gün əsgərlə yan-yana dayanmalı. Çiyin-çiyinə durub, can-cana dayanmalı. Bir ölsək min dirilək, yüz ölsək milyon olaq. Bir manqa qeyrəti ilə coşub batalyon olaq. Biz zəfər yürüşündə lap ölsək də son olaq. Bizdən sonra gələnlər yaşasın qürur ilə. Ey şəhid övladları, dur, bu xalqı müjdələ. Mübarizin yazdığı məktuba cavabam mən. Öldürmək günah, amma bu yolda savabam mən. Yaramdan qan axsa da, sanmayın bitabam mən. Gücüm yetər can üstə dirçəlib can almağa. Tökülən qana qarşı qanmazdan qan almağa. Nə qürurlu mənzərə, düşmən üstə tank gedir. İlahi ədalətdir, haqsız üstə haqq gedir. Ordunun arxasınca yumruq olan xalq gedir. Selə dönən bu xalqın axınını kim saxlar? Qığılcıma bəhdilər, şimşək tək çıxacaqlar. Ey Səngəroğlu əskər, mən də sənin əskərin, əmr eylə əmrin ilə düşmənəsinə gəlim. Darmadağın eyləyim, leşində küstə sərim. Bəsdi səbr edib dözdük, səbrin daşan vaxtıdır. Qanımızın qısasın artıq soşan vaxtıdır. Füzuli sevdasında, Cəbrail eşqindəyik. Kəlbəcər Laçın üçün can vermə məşqindəyik. Bugün xəbər gəlsin ki, Xankəndi köşkündəyik. Zəngilan Qubadlıdan keçsin zəfər yolları. Bülbülə naz eyləsin, xarı bülbül kolları. Sarsın yaralarını, ağdamım, xocavəndim. Xocalını doyunca qucaqlayım, kövrəldim. Ayaq səslərimizdən gülsün yüzlərlə kəndim. Əskeran, Ağdərədə türkün səsini duyam. Xanın avazındayam. Şuşa havasındayam. Hayının Axçıvandan, Bakıdan ərlər gələr. Qazax, Quba, Lənkəran, Şəkidən ərlər gələr. Kişilərin yanında xanım əsgərlər gələr. Yetər ki, haq yürüşün zəfərlə müjdələnsin. Dörd tərəfin üç rəngli bayrağımla bəzənsin. Zəfərlərin müjdəsi aprel zəfəri olsun. Bu savaş ordumuzun zəfər səfəri olsun. Polat Həkimovun da bundan xəbəri olsun. General şəhidimin yerdə qalmasın qanı. Artıq sevinən görək bütün Azərbaycanı. Bu vətən savaşıdır. Bu torpaq savaşıdır. Qarabağ üçün darıxan bir bayraq savaşıdır. Bu haqqını istəyən xalqın haqq savaşıdır. Qoy haqqın uğrunda da canımız olsun fəda. Hamı bilsin, Qarabağ Azərbaycandır nida. Hamı bilsin Qarabağ, Azərbaycandır nida.